Moskvanın Presnenski məhkəməsi Rusiyada yaşayan Azərbaycan vətəndaşı Hüseyin Nəcəfovu 10.000 rubl məbləğində cərimə edib. TASS agentliyi xəbər verir ki, Hüseyin Nəcəfov iyulun 15-də Moskvada Azərbaycan səfirliyinin yerləşdiyi ərazinin yaxınlığında icazəsiz aksiyada iştirak etməkdə təqsirli bilinib. Etiraz aksiyası Azərbaycan-Ermənistan sərhəddində baş verən hərbi toqquşmalarla əlaqədar olub. Moskvada yaşayan soydaşlarımız Ermənistanın növbəti təcavüzünə etiraz ediblər. Presnenski məhkəməsindən verilən məlumata görə Nəcəfov Hüseyin Əsgəroğlu Rusiya Federasiyası İnzibati Xətalar Məcəlləsinin 20.2-ci maddəsinin 6.1-ci hissəsinə əsasən inzibati xata törətməkdə təqsirli bilinib.